Salam, Muhanbə xəbərlər verilişinin saat 12.00 üçün olan Azərbaycan dilli buraxılışı efirdədir. Stüdyoda sizin için Nino Paşayeva işləyir. Gürcistanın baş nazirinin Brüsseldə rəsmi səfəri davam edir. Bugün İraqlı Kobakidze Avropa Parlamentinin prezidenti Roberta Metsola ilə görüşəcək və bununla da o Avropa institutlarının nümayəndələri ilə görüşü başa çatdıracaq. Bundan sonra baş nazir nümayəndə heyəti ilə birlikdə NATO-nun mənzil qərargahına keçəcək. Burada onu Alyansın baş katibi Jens Stoltenberg qəbul edəcək. NATO Gürcistan Komissiyasının iclası da planlaşdırılıb. İraqlı Kobakidze Brüsseldə Avropa İttifaqı liderleriyle artık görüşüb. Esas müzakirə mövzusu Avropa İttifaqına üzvlüklə bağlı danışıqların başladılması üçün esas olan Avropa Komissiyasının 9 bəndlik tapşırığının yerinə yetirilməsi olub. Başnazir Avropa Şurasının prezidenti Charles Michel ile görüşdə Gürcistanın Avropa İttifaqına daxil olması prosesi ve bu yolda hayata geçiriləcək islahatların gündəliyini müzakirə edib. İraqlı Kobakidze başnazir təyin edildikdən sonra onun Brüsselə ilk səfərinin Gürcistan hökumətinin ölkəmizin Avropa İttifaqına daxil olması məsələsinə verdiyi prioritetin nümayişi olduğunu qeyd edib. Charles Michel İraqlı Kobakidze'nin başnazir təyin olunması münasibəti ilə təbrik edib və onunla Gürcistanın Avropaya inteqrasiya yolunda attığı addımlar barədə danışıb. İraqlı Kobakidze Avropa İttifaqı təsisatlarının gələcək dəstəyinin vacibliyini vurğulayıb və üzvlüyün sonraki mərhələlərində Avropa İttifaqının dəstəyinin qəti olacağına ümid etdiyini bildirib. Gürcistanın baş naziri ilə görüşdən sonra Charles Michel sosial şəbəkədə yazıb ki, Gürcistan işlərin növbəti mərhələsində Avropa İttifaqının tam dəstəyinə malikdir və hazırda davam edən islahatların həyata keçirilməsi həll edicidir. Baş nazir də məlumat yayır. Avropa Şurasının prezidenti Charles Michel ilə sıx və səmərəli tərəfdaşlıq haqqında çox faydalı söhbətim oldu. Mən Charles Michel'in Gürcistana dəstəyini təqdir edirəm, çünki biz Avropa İttifaqına daxil olmaq yolunda irəliləyirik. Və növbəti mərhələyə Gürcistanın Avropa İttifaqına tam hüquqlu üzvlüyünə hazırlaşırıq, deyə İraqlı Kobakidze yazır. İraqlı Kobakidze həmçinin qonşuluq siyasəti və genişlənmə məsələləri üzrə Avropa Komissarı Oliver Varhey ilə də görüş keçirib. Gürcistanın Avropa İttifaqına daxil olması prosesini müzakirə ediblər. Gürcistanın başnaziri İraqlı Kobakidze'ni Brüsseldə sevinç hissi ilə salamlayıram. Gürcistanın Avropa İttifaqına daxil olmaq istiqamətində səyləri həyata keçirməyə yönəlik güclü sadiqliyi məni sevindirir. Biz Gürcistanın Avropa İttifaqına daxil olması üçün çalışırıq, deyə Avropa Komissarı yazır. Gürcistan hökumətinin başçısı da görüşü qiymətləndirir. İraqlı Kobakidze özünün rəsmi səhifəsində yazır ki, görüşdə Gürcistanın qlobal əlaqələr xəritəsində yüksək potensialı, regional sülh və sabitliyin təşviqində rolu vurğulanıb. Biz əminik ki, Avropa İttifaqı Gürcistanın yanında olmağa davam edəcək ki, biz Avropa İttifaqına daxil olmağın növbəti mərhələlərinə uğurla keçə bilək. İraqlı Kobakidze qeyd edir. Brüsselə səfər çərçivəsindən böhranların idarə edilməsi məsələləri üzrə Avropa Komissarı Yanis Lenarčič ilə görüş keçirilib. O, İraqlı Kobakidze ilə birgə Gürcistanın Avropa İttifaqının mülki təhlükəsizlik mexanizmində iştirakı məsələsini müzakirə edib. Gürcistanın apardığı islahatlardan danışıblar. Başnazir Avropa Komissarına həm qanunvericilik, həm də institusional səviyyədə atılan mühüm addımlar barədə ətraflı məlumat verib. Yanis Lenarčič Avropa İttifaqına üzv olmaq yolunda İraqlı Kobakidze'ni dəstəklədiyini təsdiqləyib. Brüsseldə verilən bəyanatları Tbilisi-də qiymətləndirirlər. Hakim komanda qeyd edir ki, Joseph Borrell və Oliver Varhey'in birgə mətbuat konferansında verdiyi bəyanatlar Gürcistanın son dövrdə əldə etdiyi tərəqqidən xəbər verir. Müxalifət isə 9 tövsiyənin icrasının başnazirin vədi olaraq qalmamalı olduğunu deyir. Başnazirin Brüsselə səfəri çərçivəsində İraqlı Kobakidze, Joseph Borrell və Oliver Varhey media nümayəndələri üçün birgə briefing keçiriblər. Əsas məsələmiz 9 tövsiyənin icrası olub. Briefingdə cari ildə keçiriləcək seçkilərə, məhkəmə islahatları və seçki məcəlləsinə edilən dəyişikliklərə diqqət yetirilib. Xatırladıram ki, Gürcistanda eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində bir tv.gi saytında tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.